Şəkər rayonunun Aranlı kəndi, Qəmbərəliyev deyil, Tavoğlu. Mənim qardaşım Qəmbərəliyev hikmət Ləsvar konserv zavodda işləyir. Orada 8 tamamda səhər-səhər işə girib, axşam 8-də işdən çıxır. Qazirlə gəlib kəndin kuruğunda düşür. 9-un yarısı kəndin kuruğunda düşür. Oradan girir imanın dükanına, bir sapaşqa alır, bir cür. Bir cür də corab alır. Oradan Mahirlə gəlir evə. Mahirlə evə gələn bir küçədə yaşayırlar onlar. Mahir oradan evə gedir, 9-a 10-dəyə qalmış evə gedir. Rəhmətli Qəmbərəliyev Hikmət də 9-a 5-dəyə qalmış, bax, bu darvazadan içəri girir. Buradan içəri girib, yavaş-yavaş evə tərəf gedir. Anlaşım, mərhum yavaş-yavaş evə gedir. Qapıda işıqlar hamısı sönülü olur, patron yerində olmur, evin işıqları hamısı sönülü olur. Yavaş-yavaş qardaşım buradan gəlir, evinə. Buradan qardaşım gəlir, evin qapısını açır. Buradan qapısını açır, evin içinə gəlir. Evin içində bunun başının arxasından kütalətlə vurulub qətlə yetirdi. Mərhum Hikmətlinin oğlu Nurlan mənə zəng edib atasının yıxıldığını deyir. Mən oradan öz evimdən, Hikmətlə mənim evimin arası 300 metr olmazdı. Mən qaça-qaça 3 dəqiqənin ərzində gəldim. Gəldim, gördüm ki, qardaşım Hikməti evin içərisinə meydi qoyulub. Mən əlimlə onun sifatına, qoluna, qıçına baxdım. Gördüm ki, bu həqiqətən də çoxdan ölmüşdür. Bu adamın da ölüm səbəbi odur ki, heç cürə mümkün deyil ki, bu adam qapını açıb bu səviyyədə içəri girirsə, bunun başı ora dəymək heç cür ehtimal yoxdur. Əgər elə bir ehtimal varsa, mənim ya sifatım dəyməlidir, məqat nəsəm də bıra, ya ondan sonra nəsə olmadı, mən başımın arxa hissəsi bir qardaşımız 1.70 boyudur. Heç cürə mümkün deyil ki, onun başının arxa hissəsi betona dəysin. Bu, əgər elədirsə, bunun ya sifatı dəyilməlidir, bir yeri əzilməlidir. Mən bu şeydən şübhəliyəm ki, bunu heç cürə mümkün deyil ki, onun başı betona dəyir, başının arxa hissəsi. Əgər bunun arxa hissəsi dəyibsə də, bunu ya belə... Əgər başqa şey var isə, bu arxaya yıxılardı. Arxa da torpaqdır, bir də daş yox, kəsər yox. Bax, beləcənə. Bu başı burada olur. Uzağlı vəziyyətdə beləcənə olub. Qıçı-qıçının üstündə olub, əldə ürəyinin üstündə olub. Bunun da heç bir ehtimal yoxdur. Bu adam buradan gəlir, qapını açırsa, mümkünəti yoxdur ki, başının arxası bura dəyər. Yoldaşı xəyalən dediyinə görə, bunun baş hissəsi burada olub, uzanıqlı vəziyyətdə, siftə uzanıqlı vəziyyətdə olub, çıxın üstündə olub, əldə ürəyin üstündə olub, yoldaşın dediyinə görə. Mən də heç cürə inanmıram, bu adamın başı bura dəymək ehtimalı var. Hansı orqan istəmək sübut eləsin ki, mən durum beləcəm, mənim başımın arxa hissəsini, durduğum qapı vəziyyətdə mənim başımın arxa hissəsini o divara, o daşa vırsa. Əgər belə bir şey varsa, mən başımın arxaya aşıramsa, arxa tərəfində torpaqdır. Torpağa dəyər. Bu adamın başında elə əzibsə, bunun sümüqlərin hamısı xıtxaşırılıb, beynində qan sızıb bu adam rəhmətə gedir. Bunu da mənə zəng gəliblər, 1 saat 45 dəqiqə, bu 9-da 5 dəqiqə qalmış qapıda içəri girib, mənə zəng, siftə mənə zəng olub 10.45-də. 1 saat 45 dəqiqə bu adam burada olub, dediklərinə görə. Qardaşım işdən gəlib, qapını açıb, girib içəri. İçəridə qutqasını soyunub, papağını çıxardıb, aldığı sapaşkini içəri qoyub. Bu hadisə içəridə baş verib. Hadisə də içəridə baş verib, onu orada öldürüblər, ondan sonra götürüb padizin çölünə qoyublar. Təmiz qanı gedəndən sonra öldürüb içəridə işləyiblər qəşəng onu, gətirib çöldə padizin üstünə qoyublar. Mən ölkə prezidentindən, Azərbaycan başnazı Ramil Yusubovdan bir dənə xahişim odur ki, bizim bu işi köməkləyirəsin.
Azərbaycan Respublikasının baş prokurorluğunda da olmuşuq 25 nəfər. Orada da İlqar müəllim bizi qəbul elədi. Orada məsələn dedi ki, siz gedin, ərizələrinizi burada verin, gedin, bu iş həll olacaq. Qatil cəzasını çəkəcək. Hələ indiyənə kimi 40 gündür qatil hələ cəzasını çəkmir. Cəzasız qalıb qırağda. Mən ayın 16-sında İmişli rayonunda Zahir qərarının qəbulunda da olmuşam. Orada da orada məktubları da verdim, sözümü də dedim. Dedim, mənim qardaşım evin içində öldürülüb. Hələ oradan da bir xəbər yoxdur. Rəyin də hələ 40 gündür hələ rəyindən də bir xəbər yoxdur. Xahiş edirəm ölkə prezidentindən mənim bu qardaşımın ölümündə bizə köməklik göstərsin.